Bugün biz 44 günlük vətən müharibəsində Şuşa döyüşlərinin iştirakçısı Kazımov Rauf Gülün qonağıyıq. Hərbi xidmətdir, vəzifəsini yerinə yetirir, əsgəri xidmətini yerinə yetirir. Biz sizi göz aydınlığına gəlmişik. Allah'ınızı sağ olsun. Həm şehrimizdə, işimizdə, həm də Rauf bizim oxucumuzdur. Fəal oxucularımızdandır. Biz Rauf'la fəxr edirik. Rauf, bugün biz anana göz aydınlığına yetirik. Şükür ki, sağ salamat istəyirəm. Hərbi xidmət vəzifəni başa varıb, evinə gəlmişsən. Biz istəyərdik ki, siz Keşbigöz hərbi xidmət yolunda, Keşbigöz yoldan danışarsınız, hansı hissə keçirmişsiniz, hansı döyüşlərdə iştirak edəmişsiniz və hər qələbəmizdə, hər torpaqlarımız alındıqca necə özünüzü hiss edirdiniz? Yəni, döyüşü ilə addımlamaq əzmi sizdə necə ruh yaradırdı? Duyğu sırasını istəməkdir, füzur olanıdır. Sürenle başlıyor diye de mutlaka ne istiyorsun ki? Şu an için ben şu an kentlerle yürüyorum. Ben torpalarım buradan büyük istiyordu. Şu an bundan da bak atıyor bu işlerine o kadar sarıldım. Pisas vardı bana, kalan yeri bana. Ve gurur istiyordu. Her yeri anlıyor ki ben de işler dönüşüp ve şartları da ben yürüyorum. Ben de hak edeyim. Əziz Şuşa, sən azadsan, torpağında yağ gəzmir. Dağlarının zirvəsində o qara buludlar əsmir. Bundan sonra xarı bülbül qorxa-qorxa atmayacaq, qədim Şuşa düşmən ayaq basmayacaq.